Salam dəyərli izləcilərimiz, xoş gəltdik hər birinizi. Bu gün sizlərə masa hazır qəsəbəsində 569 nömrəli avtobus xəttinin 100 metr məsafəliyində kürsülü 3 otaqlı həyət evi ilə mən sizi tanış edirəm. Evimizin xarici görünüşü, həyəti yetərincə genişdir, 2-3 avtomobil rahat çəkildə daxil olur. Buradan da mən sizə evimizin həyət yanı sahəsini bir daha çəkib təqdim edim. Gördüyünüz kimi dəyərliz izləzlərimiz yetərincə genişdir. Əlavə olaraq burda torpaq sahəsi saxlanılıb ki, yaşıllaşdırma üçün. Tomat daşlar döşənmədir. Mərkəzi kanalizasiya sistemi traplara qədər mövcuddur. Bütün kommunikasiya xətləri hamısı mövcuddur. Onda nəzəri bizə çatdırım. Sənət kubçadır, bir başqa material qaydada alqı satılır. Olacaq evimizin sol tərəfində rahat oturma keçmə mümkündür. 2 metrə yaxın məsafədə <laughs> var ki, qrad şəkildə hərəkət etmək olur. Burada da gördüyünüz kimi kombi xətlərinə qədər çəkilibdir, dəyərli izləyicilərimiz, qaz xətti, elektrik xətti çəkilibdir. Taş sovqa, emülsiyada difarlar, işıqlandırma üçün gördüyünüz kimi həyətində işıqlandırma üçün platformalar qoyulubdur. Evimizin giriş qapısıdır, ətrafda da yaşayışlı olan evlərdir. Yeni tikilmiş 6 nömrəli məktəbin tam yaxınlığında yerləşir. 2 sotda yaxın torpaq sahəsində inşa edilibdir. Bu hissə bizim zilzəməyə giriş olan hissədir. Quru sədddə yerləşir və onda nəzərinizə çatdırım, tuz gölünə birbaşa yaxınlığı var, təmiz havası var, ekoloji tərəfdən çox təmiz bir ərazidir. Yerləşir. İndi səfimizin içərisində mən sizi yaxından tanış edim. Gördüyünüz kimi, altadaş kürsü üzərində inşa edilibdir. Pirək kənar ağlay daşından və balyasklarına qədər qoyulubdur. Evimizin həyəcan sahəsini bir daha çəkib sizə təqdim edirəm. İndi səifimizin giriş olan hissəsi, dəyərli izləyicilərimiz, dəhliz olan hissəmizdir. Evimiz 3 otaqdan ibarətdir. Solda yerləşir bizim mətbəximiz. Geniş belə bir mətbəxi var, kontaktlar hamısı çəkilibdir, gördüyünüz kimi. Kombi xətlərinə qədər çəkilibdir döşəməsi. Laminat döşəmədir, pəncərəsi öz həyətə baxır. Gördüyünüz kimi günəş şüarı yetərincə mətbəximizə düşür və sağ tərəfdə yerləşir bizim geniş qonaq otağımız. Gördüyünüz kimi 60 kvadrat qurun, tiqaldır divar kağızları zövqlü divar kağızları, optik internetinə qədər çəkilibdir, dəyərlisi izləcilər. Buradan da gördüyünüz kimi pəncərəsi öz həyfinə baxır, qordo da günəş işığı yetərincə qonaq otağımıza düşür. Qonaq otağın qapısı ağ-bəyaz ah, qapıdır. İndi isə digər otaqları ilə mən sizi yaxından tanış edim. Bura ikinci yataq otağımızdır. Və sonuncu yataq otağımız. Dəyərliz izləyicilərimiz, evimizin qiyməti 57.000 manatla satışa çıxarılıb, real müştərilərimizə endirim olunacaq. Evimiz bir daha sözü çatdıraq ki, sənəd kupçudur, bir e başqa məxal qaydada alıb-satıl olmayacaq. Tamamız abunə olub videonu bəyənirsiniz, unutmayın ki, yenə satış çıxarılacaq. Bilə də birinci vaxtda siz tanış ola bilərsiniz. va evimizin hamı otağı, salon, otağımız. Dəyərlizlərlə bir daha nəzərinizə çatdırım ki, evimizin qiyməti 57.000 manatla satışa çıxarılıb, real müştərilərimizə endirim qolunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.